Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Azərbaycanda həqiqi hərbi xidmətə növbəti çağırış və xidmət müddətini keçmiş müddətlə hərbi qulluqçuların ehtiyata buraxılması başlayıb. Çağırış Prezident İlham Əliyevin 2021-ci noyabrın 23-də imzaladığı sərəncama əsasən həyata keçirilir. 2004-cü ildə doğulmuş və çağırış gününə dək 18 yaşı tamam olmuş. Habelə 1987-2003-cü illərdə doğulmuş, yaşı 35-ədək olan Azərbaycan Respublikasının silahlı qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışda möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan vətəndaşları 2022-ci il yanvarın 1-dən 30-adək müddətli həqiqi hərbi xidmətə çağırılacaqlar. Hərbi vəzifə və hərbi xidmət haqqında qanunun 38.1.1-ci maddəsində nəzərdə tutulmuş xidmət müddətini keçmiş. Müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları 2022-ci il yanvarın 1-dən 30-adək ehtiyata buraxılacaqlar.